Həmişə deyirdi bana, mənə etibarı yer deyəm. Məni fikirləşmə. Biz onu yola salarkən çox böyük təntənə ilə yola salmışdıq. Hər dəqiqə, hər an yaddan çıxmam bir uşaq. 44 günlük vətən müharibəsində vətən torpağını qanı bahasına işğaldan azad edənlər sırasında Röyan Hüseynov da var. Röyan 21 mart 2001-ci ildə Gədəbəy rayonunun Parakənd kəndində doğulub. 2007-2018-ci illərdə Gəncə şəhərində orta təhsil alıb. Məktəb illərində cüdo idman növü ilə məşğul olan Röyan diplom və medallarla da təltif edilib. Röyan Hüseynovun hərbi xidməti yolu 2019-cu ildən başlayıb. Xidmətdə olarkən göstərdiyi nizam intizama və hərbi kollektivdəki nüfuzuna görə təşəkkürnamələr alıb. Vətən torpağını daim azad görmək arzusunda olan Röyan müharibənin başladığı ilk günlərdən döyüşə könüllü olaraq qoşulub. 9 oktyabr 2020-ci il tarixində Hadrut uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. O uşaq. Körpə vaxtında mənim yanımda böyüyüb, mənim yanımda yekələnib, o uşaq hara gedəndə, o nəsir varsa mənə deyib. Sulcuba gələn vaxtı Pavska gəldi, bu getdi əsgəriyə. Əsgəriyə gedən sonra mən elə bunun arxasından getmişəm. Arxasından gedəndə bütün komandirlərin hamısı bu uşağından elə sözlər danışırdılar ki, özüm-özümə fəxr edirdim. Bu mənə deyirdi ki, Zöhrəbəm, kirvə, həm kirvəsi olmuşam, həm əmsiyəm. Belə deyirdi ki, mən gedib Sulcubada ad alıb gələcəm. Bunda mənə saat 5-ə 15 dəqiqə qalmış mənə zəng vurdu bir komandir. Dedi, Hüseynov Röyan sənin nəyindir? Dedim, balamdır. Dedi ki, şəhid olun. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Atamın özü Qarabağ veterandır. Birinci Qarabağ. O bilir orada nələr baş verdiyini. Amma qardaşım israr elədi ki, olmazsa mən mütləq getməliyəm. Bakıya getdi. Sənətlərini topladı. Bir ay demək olar ki, sənətlər toplamaqla məşğul idi ki, mən mütləq şəkildə gedəcəm. Dostlar gəlmişdi, orada dedi ki, biz nə qədər elədiyisə onu arxa cəbhədə, yəni arxada saxlaya bilmədik. Bayrağı ürəyin üzərinə qoydu, dedi ki, bu bayrağı mən ora taxmağa gedirəm. Axırıncı dəfə 8 oktyabrda danışmışdıq, şəhid olmazdan əvvəl hər dəfə zəng eləyəndə, yəni elə bir gün yox idi ki, mamı soruşmasın. Anam hazırda danışa bilmir, çünki xəbəri işləndən sonra şok geçirdi. Hər şey unutdu, bizi unutdu, ailəmizi, yəni heç nə xatırlamırdı. Bir neçə günlük falan yaddaş özünə gəldi, hissələdi, biraz ağladı, sonra yenə unudur yəni. Ən uca zirvə şəhidliydi, yəni axıllığımız tutur hətta, bəli, çünki onlar... Şəhadətə ucaldılar. And içdi ki, evimizdə demə, dedi, heç kəs bilməyim, mən döyüşdüyüm. Özüm bana deyir ki, ata, sən döyüşdə olubsan, niyə qorxsan? Deyirdim ki, nə olmuşam, deyə qorxuram. Ayın 9-cu günü idi, zəng gəldi. 4-5-ə işləmiş radələr. Kini sönüfrüyən yaralanıb. Mənə demədilər, şəhid olub. Bacanağımı zəng eləyiblər ki, sönüfrüyən nəmsizəyimi deyib, hə. Nə olub? Ancaq ona demişdilər ki, Hüseynov Röyan şəhid olub. Həm çox yerə gedib idmanda, həmişə üçüncü yeri, ikinci yeri tutub. Axırın səbəb Bakıya gedəndə dedi ki, mən birinci yeri tutub gələcəm. Dediyini də elədi. Həmişə ordumuzla fəxr edirəm, fəxr duyuram.